Ermənistan ordusunun Gəncəni atəşə tutması nəticəsində bir mülki şəxs həlak olub, 4 nəfər yaralanıb. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Twitter səhifəsində bildirilib. Ermənistan ordusunun Ermənistanla sərhəddən 60 kilometr aralıda, Azərbaycanın ikinci ən böyük şəhəri olan Gəncədə insanların sıx yaşadığı yaşayış məntəqələrinə raket zərbəsi indirməsi nəticəsində bir mülki şəxs həlak olub, 4 nəfər yaralanıb. Şəhərə böyük ziyan dəyib, deyə qeyd olunub.